Ermənilərin azərbaycanlılara qarşı həyata keçirdiyi terror aktından 26 il ötür. İşğalçı ölkə 1992-ci il yanvarın 8-də Türkmənistandan Krasnovodsk-Bakı marşrutu ilə hərəkət edən dəniz bərəsində terror törədib. Bu terror aktı nəticəsində 25 nəfər həlak olub, 88 nəfər yaralanıb. Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayət hadisələri bu ölkənin terrorçu dövlət olduğunu bütün dünyaya sübut edir. Это был один из многих террористических актов. Bu ermənilərin həyata keçirdiyi çoxsaylı terror aktlarından biridir. Həmin hadisə araşdırılmadığı üçün cinayəti konkret kimin törətdiyi məlum deyil. Amma araşdırılan digər cinayət hadisələri sübut edir ki, əksər terror aktlarının arxasında Ermənistanın xüsusi xidmət orqanları dayanır. Buna əsasən demək olar ki, dəniz bərəsindəki partlayışı da məhz Ermənistanın xüsusi qrupları törədiblər. Ermənistanda terrorizm dövlət ideologiyasının bir hissəsi olmasa da, hər halda dövlət siyasətinin əsasını təşkil edir və bu fakt dünya birliyi, beynəlxalq ictimaiyyət üçün çox böyük təhlükə yaradır.